Salam, hər vaxtınız xeyir olsun. Hazırda Gürcüstan parlamentinin yanında yerləşən 7 saylı məntəqənin qarşısındayıq. Bundan əvvəl digər məntəqədəki də seçki aktivliyi ilə bağlı video paylaşmışdıq. Burada da seçki aktivliyi çox yüksəkdir. Məlumat üçün bildirim ki, Gürcüstanda parlament seçkilərində əsasən 3 qüvvə iştirak edir. Gürcü Arzusu Partiyası, hansı ki hakim partiyadır, hazırda iktidardadır və Xalqın Gücü Partiyası da onunla bərabər eyni koalisiyada iştirak edir. İkinci əsas qüvvə Birlik Hərəkatıdır. Saakashviliyə bağlı Gürcüstanın sabiq prezidenti və hazırda həbsə olan Saakashviliyə bağlı Vahid Milli Hərəkat qurumu da məhz bu koalisiyanın tərkibindədir. Üçüncü əsas qüvvə isə Dəyişikliklər koalisiyasıdır. Bu nisbətən zəif partiyalardan təşkil olunur. Beynəlxalq sorğu mərkəzlərinin, tədqiqat mərkəzlərinin gəldiyi nəticə budur ki, bugünə qədər. Nəticə bundan ibarətdir ki, Gürcü Arzusu Partiyası təxminən 59-60% səslə öndədir. İkinci koalisiya, müxalifət partiyalarının təşkil olunduğu koalisiya təxminən 14-15% səslə deməli, qiymətləndirilir. Üçüncü dəyişikliklər koalisiyası isə 9-10% səslə. İndi nəticələr yəqin ki, axşam açıqlanacaq və ekspolun nəticələridir. Amma əsas odur ki, xalqın aktivliyi çox yüksəkdir. Bütün məntəqələrdə yüzlərlə, insan, millərlə insan məntəqələrə səs vermək üçün üst tuturlar. Gəl Samir bir, biz də bu məntəqəyə də baxaq. Şurmalı. Bax, bu hissələr tək insanlar burada. Bu hissələr tək. Burada 5 saylı məntəqədir. 5 saylıdır. 5 saylıdır. Yüksəkdir, seçici aktivliyi. İçəri insanların onda doludur. Gəl, gəl, gəl içəri, çəkək bir baxaq. Görürsən nə qədər insan var? Ayıp tadı.